Qardaşlıq və Vətən müharibəsindən sonra üçtərəfli bəyanatın müddialarına zidd olaraq Ermənistan tərəfindən vəziyyətin gərginləşməsinə xidmət edən addımları kimi Azərbaycana qarşı hərbi təxribatlara son qoyulmamasını, yoldan qeyri-qanuni fəaliyyətlər, silah-sursat və minaların daşınması üçün istifadə edilməsini, Erməni silahlı qüvvələrinin Azərbaycan ərazisindən tam olaraq çıxarılmamasını Ermənistan baş nazirindən xatırlatmaq kifayətdir. Buxusda qeyd edilən təxribatların qarşısını alacaq Bu məntəqənin təsis edilməsinin sülh prosesinə mənfi təsir etdiyi barədə fikirlər tamamilə qəbul edilməzdir. Əksinə, bu addımın atılması sözü gedən qeyri-qanuni fəaliyyətlərin effektiv qarşısının alınmasına xidmət edəcək. Yola saraddan giriş-çıxış rejimini tənzimləyəcək bu məntəqənin təsis edilməsinin yolun bağlanması kimi dəyərləndirilməsi tamamilə yanlışdır.